Sabahınız xeyir olsun, hər kəsi xoş gördük. Bugün fikirləşdim ki, uşaqlar üçün nəsə bir şey hazırlayayım. Çünki səhər-səhər onları yeməyə otuzdurmaq biraz çətin olur. Nəsə maraqlı bir şeylər hazırlamalıyıq ki, onların diqqətini çəkək. Ona görə də onlar üçün səhər yeməyi hazırlamağı nəzərdə tutdum. Bizə nə lazım olacaq? Holland pendiri, cəfəri, 2 ədəd bişmiş yumurta, yəni 1 ədəddən də istifadə edə bilərsiniz. Yer kökü bu qədər. Nə eləyirik? Yumurtanı bişiririk əvvəldən, ondan sonra ona daha maraqlı görsənməsi üçün forma verəcəyik. Özünüz elə uşaqlarınızdan bir qədə hazırlaya bilərsiniz. Onda daha maraqlı olacaq. Həm də onlarda artıq yemək həvəsi oyanacaq. Belə biraz burada burnumuzu taxacaq. Kiçik gözlərimizi... Ayağımızda taxtıq mı? Olur. Hazır. Pendiri götürürük. Belə bizim uşaqlarımız üçün səhər yeməyimiz hazır olur. Biraz əl işləri etdik və bu cür səhər yeməyindən hansı uşaq imtina edər? Düşünürəm ki, heç bir uşaq. Nuş olsun!